Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tamaşaçıların yaddaşında Moşu Göyəzəni kimi qalan aktyor Valeh Kərimov koronavirusa yoluxub. Bu barədə Yeni Sabah Azər Xalq artisti özü məlumat verib. O, hazırda xəstəxanada olduğunu deyib. Koronavirusa yoluxduğum doğrudur. Artıq vəziyyətim yaxşılaşır, sabah da xəstəxanadan çıxıram, inşallah. 2 günü xəstəxanada qalacağım, karantin kimi etdilər ki, burada müalicə olunum, elə ciddi bir şey yoxdur. Ağdaşda xəstəxanadayım, bu rayonda işim var idi, ona görə buradaydım. Sabah xəstəxanadan çıxıb, Bakıya qayıdacağım, Allah şəfa versin, amin, amin.